Kimara İmanova halkımızın arasında büyük mühabbet kazanıbdır. Kimara İmanovanı bir iki yıl bundan evvel biz Semerkent'te geçen musiki simpozumuna gönderdik. Azerbaycan'dan o düştü. Kimara birinci diploma layık görüldü ve birinci dereceli okuyan kimi ona kıymetlendirdiler, kıymet verdiler. Müsüfler heyeti onu alkışladılar, ona diplom verdiler. Kimara oradan gelenden sonra biraz da heveslendi. Halkımız onu sevdi. Ondan ben çok razıyam. O halkımızın hal-hazırda sevilmesi bir sevimli müğennisidir. Ben ondan çok razıyam. Bir gün kardeşim beni özüyle Ağdam rayonundaki piyanerler evine apardı. Mənə bir Qarabağ şikestesi okuttular. Ben de utanırdım, balaca bir kızıydım, 4. sınıfta okuyordum. Buna bakmayarak, həmin deməli, gündən məni Qarabağ Bülbülləri ansamblına bir üzv seçdilər. Sonra 1985-ci ildə tanınmış musiqiçilərimizdən Maestro Niyazi, Şövkət xanım Əlikbərova, Sara Qadimova, Arif Babayev, İslam Rızayev və Ramiz Quliyevin iştirakı ilə rayonda bədii üz fəaliyyət müsabiqəsi keçirilirdi. Mən də bu yarışın qalibi oldum. Məni Bakıdakı Bülbül adına orta ixtisas musiqi məktəbinin 9-cu sinifinə dəvət etdilər. Nədənsə getmədim. Hörmətli bəstəkarımız Vasif Adıgözəlov məni məzəmmətlədi. Sonra mən Asif Zeynallı adına musiqi məktəbinə getməyi qərara aldım. Sənətlərimi musiqi məktəbinə verdim, qəbul oldum. Ölməz sənətkarımız Şövkət xanım Ələkbərovanın tələbəsi oldum. Şövkət xanım mənə dedi ki, Aydın qızım, bir muğam teatrı yaradıblar, yenicə yəni fəaliyyətə başlayıb. Sən istəyirsənsə bir ora get, bir sənə qulaq assınlar. Orada dedi ki, Ramiz Mirişli musiqi rəhbəri, İslam Rızayev, Arif Qaziyev. Mən də bir gün getdim, oradan da qulaq astılar. İslam müəllim artıq məni çoxdan tanıyırdı. Hələ həmin ildən, 88-ci ildən
Hemen de Mugun Tiyatrı'na salis götürdüler. 1993 yılında Zeyir Hacıbəyova'dan Azərbaycan Dövlət Musiqi Akademiyasına öz sənətlərimi verdim. Burada da mən tanınmış müğənni Respublikanın xalq artisti Profesör Arif Babayevin sinifində 5 il dərs aldım. Çok güzel sanatçılardır. Genç olduğuna bakmayarak, 5 yıl benim sınıfımda okuyor. Ben o çektiğim zeynet ona halal ediyorum. Acun Bayram Baba demek o öz sənət yoldaşlarına müqayisə edəndə tamam ayrıcılar o. Sırf kalkmaklarına, hırsan bağlamanlarına bu okuyor. Yani bu ucuz seviyesiz malları getirir. Onları okumur. Niye okumur? Ağla bakıyor. Ona göre şey, hansı halkın hansı malı var, hansı malları var, hansı muhamları var, tarihte kalan eserler var, bunları okur. Onlar önce tarihte kalır ve yaddaşta kalır. Halk da onu sevir, sevecek de tarihte hemşe kalacak. İki sevgi.